Ve biz fabrikaları yeniden işlek duruma getirdikten sonra, çalışır duruma getirdikten sonra, gelirli olduktan sonra artık onlar kendi adamlarını gönderdiler. Silahlı 15 kişi geldi. Bir gün içerisinde bizim orada çıkarttılar. Zülfikarov kardeşleri var. Yadınıza gelir de. Zülfikarov kardeşleri. Türkiye medyasında açıklama verirler ki Övnek Abdullahev ben şeyimi alıp elimizden. Zavodlarımızı alıp. Kim alıp? Ben almışam. Allah'ın olsun. Ben almışam hemen zavodu. Hemen zavodu ben almışam. Bağ elinden Zülfikarov var. Necə? Biraz açıklama yapayım. Gecə vaxtı tullandık zavodlardan girdi həyətə. O həyətdə axranlar vardı. Orada da ki bir dostumuzun kardeşi idi axranlar rəisi. Allah dedim ki davayda çıxın bayrağı burada qırğın ola bilər. O axranları çıxartdıq bayrağı avtobus yola saldıq. Zavodu əldə elədik. Allahım da mən zavoddan bildim aradı. Qaradağdadı. Oru prokat zavodu. O da ki Zülfiqarov kardeşlerin əlindən bəbi şəxsən mən almışam. Videolarımızı vaxtında izləmək istəyirsinizsə YouTube kanalımıza abunə olun.